Qobustanda atmosferə normadan artıq tullantı ixrac edən avtomobillərin sürücüləri barəsində qanuna müvafiq tədbirlər görülüb. Qobustan rayon polis şöbəsinin Dövlət Yol Polisi bölməsinin əməkdaşları tərəfindən təmiz hava aylığı çərçivəsində avtomobillərin atmosferə atılan zərərli tullantılarının ətraf mühitə və insan sağlamlığına vurduğu zərərin qarşısını alınması məqsədi ilə nəzarət profilaktiki tədbirlər keçirilib. Keçirilən tədbir zamanı ətraf mühitə atılan tullantılarda müəyyən edilmiş normadan artıq çirkləndirici maddələr olan avtomobillərin sürücüləri barəsində inzibati tənbih tədbiri görülüb. Sürücülər cərmələrdən narazılıqlarını bildiriblər və ərazidə çəkiliş aparan əməkdaşlarımıza təzyiq göstərərək çəkilişə mane olmağa çalışıblar. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki regional qrupundan verilən məlumata görə keçirilən tədbir zamanı yol polisi əməkdaşları tərəfindən nəqliyyat vasitələrində atmosferə ixrac edilən zərərli qazların miqdarı xüsusi cihaz vasitəsilə yoxlanılıb. Standartlara uyğun olmayan avtomobillərin sürücüləri ilə maarifləndirici söhbətlər aparılıb. Qurban Vidadioğlu, Elgiz Abdurrahmanov, Rafiq Həsənov, Dünya TV.